Sirr deyil ki, Azərbaycanda imkanı olan hər kəs müalicə üçün xaricə qaçır. Səbəb isə səhiyyəmizə güvənin olmamasıdır. Məyər bizdə yaxşı həkimlər yoxdur? Var, əlbəttə var. 44 günlük müharibə dönəmində yaralarımıza öz balaları kimi xidmət göstərən tibb işçilərimiz buna əyani nümunədir. Bəs onda problem nədir? Bəli, problem ümumilikdə səhiyyə sistemindədir. Səhiyyə Nazirimiz Oktay Şirəliyev müalicə üçün xaricə üz tutursa, deməli, yaratdığı sistemin hansı vəziyyətdə olmasına özü də bələddi. COVID-19 Azərbaycanda peydə olduğu dönəmdən kimsə Nazir Şirəliyevin açıqlama verdiyini gördümü? Yaxud çıxıb hansısa qabaqlayıcı tədbirlər gördüyü haqda xalqa məlumat verdimi? Bugün biz artıq koronavirusun ikinci dalğasını yaşayırıq. Artıq hər gün yoluxanların sayı 4000-i, ölənlərin sayı isə 40 nəfəri keçir. Bizim nazirlik bu ərəfələrdə nə işlə məşğul olur desəniz, cavabımız biznes olacaq. Bəli, bəli, düz eşitdiniz. Nazirlik pandemiya şəraitində hamının evində işsiz gücsüz oturduğu bir vaxtda fürsətdən istifadə edərək, nəzarətində olan xəstəxana və poliklinikaların ərazisini satmaqla məşğuldur. Görüntülərdən də gördüyünüz kimi bir sayılı uşaq poliklinikasının həyətində təmir tikinti işləri gedir. Yəni, bu o deməkdir ki, bu ərazi artıq satılıb. Bura uşaq xəstəxanasının həyətidir. Gördüyünüz kimi həyət bax, bu formada götürülüb, bölünmüşdür. Bax, buradan bölünmüş olduğu sizə görsənir. Buradan təzdən nə qazırlar, nəsə eləyirlər. Bax, buradan bardiyorlar belə çıxardılıbdır, götürülübdür. Bardiyorların çıxardılıb götürüldüyü göz qabağındadır. Buradan təzdən nəsə tikinti işləri əlavə olaraq, yəni məhləsinin bir hissəsi burada satışdadır. Görünür od qiymətinə firma dərmanlarını vətəndaşlara sırmaqla, yaxud da xəstəxanalarda korrupsiya sistemini tətbiq etməklə yığılan pullar məmurlara yetmir. Əlbəttə, xarici ölkələrdə saysız hesabsız mülklər, bizneslər, bu şəraitdə yaşamaq üçün daha çox pula ehtiyac var axı. İndi yəqin ki, hər biriniz artıq nazirimizi anlayırsınız. Çünki onun başı daha vacib işlərə qarışıb. Son olaraq hər birinizə can sağlığı diləyirik. Çünki cibiniz boş olduğu müddətdə canınızla heç kim maraqlanmayacaq.